Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrah li sadri ve yessir li emri ve ehlül uqdatan min lisani yefkahu kavli. Allahumma allimna ma yenfa'una ve enfa'na bima allamtana ve zidna ilma ve ba'd. Muhterem Müslümanlar, Şeyh İbn Seymin rahimehullah'ın Ehl-i Sünnet ve Cemaat'ın Akidesi kitabının şerhine devam edelim ve kitabın son dersine gelip çattık elhamdülillah. Ve son fesilden, önceki fesilde yani ahiret, gaza ve kadere iman meselesinde Şeyh Ali de o meseleye dokunarak burada bir meselene de kaydedilir. Burada da o meseleni götürecek ve Şeyh buyurur ki وَنُؤْمِنُ بِأَنَّ الشِّرْكَ لَا يُنْسَبُ إِلَى اللّٰهِ تَعَالَى لِكَمَالِ رَحْمَتِهِ وَحِكْمَتِهِ Biz iman getiririk ki Allah Azze ve Celle'nin rahmetinin ve hikmetinin kamilliğine göre şer Allah'a nisbet olunmur. قَالَ النَّبِيُّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ وَالشَّرُّ لَيْسَ اِلَيْكِ Şer sana nisbet olunmur. Peygamber sallallahu aleyhi ve sellem diye hadiste buyurdu ki şer sana nisbet olunmur. Ravahu Muslim hadisi İmam Muslim rivayet etmişti. Ve diyor ki fe nefsu qada'illahi teala leyse fihi şerrun ebede. Allah Azze ve Celle'nin yazdığında, öz özlüğünde hiçbir şer olabilmez. Leennehu sadirun an rahmetin ve hikmetin. Çünkü o Allah'ın rahmetinden ve hikmetinden hikmeti üzerinde yazılan bir şeydi, verilen hükümdü, verilen bir karardı. Ve innema yakunu şerru fi maqdiyatihi. Şer diğer yanı da olur, Allah'ın karar verdiğinde yani yarattıklarında olur. Li kavlin nebiyyi sallallahu aleyhi ve sellem fi duail kunut allazi allamahu al-Hasan radiyallahu anhu. Bunu neye göre de Peygamber sallallahu aleyhi ve sellemin Hasan radıyallahu anh'a öğrettiği kunut duasında geldiğine göre ki وَقِنِي شَرَّ مَا قَضَيْتِ Karar verdiğin şeylerin şerrinden beni koru. Yani yaratılmışların artık o şeyler ki yaratılıp onların şerrinden beni koru. فَأَضَافَ الشَّرَّ اِلَى مَا قَضَاهُ Burada şerri Allah'ın karar verdiğine yani yazdıklarına nispet edilir. Yani ki Allah Azze ve Celle'nin yazdığı neticesinde yaranmışlara nispet edilir. Ve ha ve ma'a hâze fe inne şerre fil magdiyyâti leyse şerran halisan mahva. Bununla bile hatta Allah'ın yarattıklarında olan şerde sırf halis şer değil. Bel huve şerrun fi mehellihi min vecih. O eksine o diye bir taraftan öz yerinde bir şer olur. Ve hayrun min vecih. Ve başka taraftan da hayırdır. Av şerrun fi mehallihi ve hayrun fi mehallin ahar. Yani bir yerde şer olabilir, bir yerde de hayır olabilir. Yani Şeyh Rahimullah kısaca olarak burada getirir ki, delil olarak getirir ki, Allah Azze ve Celle'ye şer nisbet olunmur. Ve buna delil olarak hem hadis getirir ki, Birinci Peygamber sallallahu aleyhi ve sellem'in sözüdür ki şer ona nisbet olunmur. Şer sana nisbet olunmur. İkinci de nezere ağlı bir delil getirir ki yani bu neye göre Allah'a nisbet olunmur? Çünkü o Allah'ın rahmeti ve hikmetinin kamilliğinden şer ona nisbet olunabilmez. Yani burada iki tane mesele var. Biri var qada. Bu Azerbaycan dilinde bunların tercümesi biraz çetin olsa da yani burada biri var qada, biri var maqdi. Bir Allah Azze ve Celle'nin qada yani yazdığı yazısı, bir de var yazdığı neticesinde Allah Azze ve Celle'nin yazısında şer olabilmez. Mütlak olarak Allah Azze ve Celle'nin yazısında şer olabilmez. O hamsı xeyirdir. Bir de var Allah Azze ve Celle'nin yazdığı neticesinde olan yani onun yarattığı, yaratılmışın özü. Ve bunda da şer olabilir. Ama bu da haris şer olmur. Yani bir tarafında şer olsa da diğer tarafta şer olmur. Ben buna mesela misallar getirir ki şeyh inşallah sonra bundan sonra şeyh buna misallar getirir ki bu necə olur, bunu necə başa düşer. Yani Allah Azze ve Celle'nin hükümlerinde yazdığı fiilinde Allah Azze ve Celle'nin fiilinde şer yoktur.
Amma yarattıklarında şer olabilir, o da şer halis şerdi. Buna göre şeyh buyurur ki fel fesadu fil ardı minel cedbi vel maradi vel fakri vel havfi şerrun. Yeryüzünde fesadın baş vermesi, yani ister bu kuraklıkla, ister hastalığıyla, ister kasıplıkla yahut korkuyla, bunlar şerdi. Lakinnehu hayrun fi mahallin ahar. Lakin başka bir taraf yerinde ise burada da hayır var. Kâle Allahu Teala, Allah Teala buyurur ki: "Zahara'l fesadu fil barri vel bahri bima kasabat eydin nas liyuzigahum ba'dallazi amilu leallehum yerci'un." Atar buyurur ki insanların öz elleriyle ettiği emellerin neticesi olarak kuruda ve denizde fesat töredi ki Allah onlara ettiklerinin bir kısmını tattırsın. Belki onlar hakka gaydalar. Yani bu Rum suresinin 41. ayesi. Yani burada bellidir ki yani fesadın baş vermesi, kuruda ve denizde fesadın baş vermesi, tabii ki bu insanların ellediği emellerine göredir. Ama buradan da maksat nedir? İnsanlar bunun bir hissesini tadmakla, belki hakka kayıtmakları var. Yani ne kadar insanlar var bu şeyleri görenden sonra hakka geliyor. Demek burada bir müeyyen bir taraftan, başka bir taraftan hayır da var. Ve bu sonra şeyh buyuruyor ki وَقَطْعُ يَدِ السَّارِقِ وَرَجْمُ الزَّانِ شَرٌّ بِالنِّسْبَةِ لِلسَّارِقِ وَالزَّانِ فِي قَطْعِ الْيَدِ وَإِزْهَاقِ النَّفْسِ. Diyor ki oğrunun elinin kesilmesi, zinakarın daş kalak edilmesi oğruya nispetle veya zinakara nispetle ne diye şerdi. Yani birinin eli kesilir, birinin kanı akıdılar. Lakinnehu hayrun lehuma min vecihin ahar. Lakin o başka bir taraftan onların her ikisi için hayırdı. Heytu yekunu keffareten lehuma. Çünkü böyle ki onlar için keffare olur. Fela yucma'u lehuma beyne ugubeteyi dünya vel ahira. Böyle ki onlar için hem dünya ve hem de ahiret azabı cem olunmaz. Yani dünyada azabı gören ahirette o günah göre azap çekmiyor. Ve huve aydan hayrun fi mahallin ahar. Hemçinin başka tarafında burada hayır var. Heyzu inne fihi himayetel emvali vel a'radi vel ensel. Böyle ki burada insanların mallarının korunması var. Çünkü oğrun elini kesmekten maksat insanların malını korumaktı. Ve hemçinin insanların namuslarının ve neseblerinin korunması var. Bu da zinakarın taşkalak edilmesinden olan da hikmet budur. Ve burada Şeyh bir kere mesela şerhte bir iki meseleye toxunur ki belə ki yani biz bilirik ki şəriətdə qayda olaraq kimsə şübhə gətirə bilər ki yaxşı bəs həmişə deyirsiniz ki tərtibatda nəfsin qorunması şəriətdə nəfsin qorunması malın qorunmasından üstündür. Ama burada siz maldan ötəri insanın əlini kəsirsiniz, nəfsinə qıyırsınız, nəfsinə zərər verirsiniz. Bunu necə başa düşək? Buna cavab odur ki burada başqa bir qayda var. Başka bir kayda var. O da hansı kaydadır? Ümumi məsləhət xüsusi məsləhətdən öndədir. Oğrunun əlinin kəsilməsində olan ümumi məsləhət ki, ümumi müsəlmanların malının qorunması onun şəxsi məsləhətini, onun əlinin sağ qalması məsləhətindən üstündür. Baxın, belki burada nəfs məsələsi var. Maldan ötəri onun əlini kəsirik. Amma bu belədir ki, burada ümumi məsləhət xüsusi məsləhətdən öndədir. Və şeyh təxmin gətirir ki, yəni oğrunun əlinin kəsilməsi necə ki gəlir ki 4-də 1 bu əl Allah katında hörmətli bir əldir. Hətta bu ələ qarşı kimsə həddini aşarsa, insanın əli bir insanın xətası üzərindən şikəst qalarsa, bunun diyəsi bir insanın diyesinin yarısı kadardı. Yani 50 devenin kıymetidir. Onun diyesi kan bahası 50 devenin kıymetidir. Ama o bu el ne vaxt ki Allah'ın haddini aşıp oğurluq edir, o zaman 4'te 1 dinar miqdarında bir şey ve ondan bahalı şey oğurlayarsa onda eli kesilir. Yani bunun değeri 50 devenin kıymetinden düşür 1 dinarın 4'te 1'ine kadar. Yani bugünkü günümüzde diyelim 1 dinar da tahminen 4 gram kızıldı. Yani 1 gram kızıl miqdarında. Yani bu miqdarda olan
bir gram ve bir gram miktarında olan yani diye ki 50 dolarlık bir şey bir insan uğurlayarsa günümüzde onun 50 kesilir, 50 kesilir. Ama o el ki ne vakti Allah'ın hadlerini yerine getirir, haramlardan uzak olur, onun değeri Allah katında var. Ve sonra Şeyh Rahimullah bununla kadar meselesini bitirir ve bundan sonra son da müstakil bir fesil zikridir. Hansı ki bu fesilde Şeyh Rahimullah'ın maksadı nedir? Bu indiye kadar götürdüğümüz bütün derslerde Allah Azze ve Celle'ye iman, melekelere, kitaplara, peygamberlere iman. Ve bunlarda hansı semereler var? Biz onlarda hansı semereleri, faydaları elde ediyoruz? Ve Şeyh Rahimahullah bundan danışır. O buyuruyor ki, diyor ki faslun. Fel aqidatu samiyatu'l mutadamminatu li hadhihi'l usulil azimati tuthmiru li mu'taqadiha semaratin celileten kesira. Diyor ki bu uca əqidə ki var, hansı ki əzəmətli əsrləri, qaydaları özündə cəm eləyir. Bu, onu etiqad edən üçün çoxlu qiymətli səmərələr verir. Səmərələri ona göstərir. Yəni, ola bilsin, yəni biz bu bir şeyi öyrənirik, oxuyuruq. Mütləq orada, mütləq nə edirik? Biz orada səmərələr əldə etməməyimizə baxmalıyıq ki, biz hansı səmərə ilə qayıdırıq. Yani ola bilsin çok şey okuyoruz ama ondan semereyle çıkmırıqsa bu bize ilmin bize bu faydası yoktu. Yani buradan bizim imanımıza tesir edilmirse, Allah korkumuzu artırmırsa, yani bu yalnız bizim aleyhimize olan bir ilimdi. Ona göre mutlak insan bir ilmi alanda, okuyanda oradan hansı semereler elde etmeyine bakmalı ki, bu ben buradan hansı semereler elde edildim. Ve bundan sonra Şeyh Rahimullah getirir ki, fel imanu billahi teala وأسمائه وصفاته يثمر للعابد محبة الله وتعظيمه الموجبين للقيام بأمره واجتناب نهيه. Allah'a, onun ad ve sıfatlarına iman getirmek, kula Allah sevgisini ve Allah'a tazim etmeyi bahşedir. Hası ki bunlar da Allah'ı sevmek ve Allah'ı tazim etmek de onun Allah'ın emirlerini yerine getirmeyi ve qadağalarından çekinmeyi ondan talep edir. Vel qiyamu bi emrillahi teala ve ictinabu nehihi yahsulu bihima kemalu saadeti fid dunya vel ahira lil ferdi vel mujtema. Allah'ın emrini yerine getir ve qadağalarından çekinmekle dedir. Kul üçün dünya ve ahiret saadetinin kamilliği hasıl olur. Bu hem fert üçündür, hem de cemiyet üçündür. Ve sonra delil getirir ki Allah Teala buyurur ki: "Men amila salihan min zekerin au unsa ve huve mu'minun felenuhyiyennehu hayatan tayyibe ve lenajziyennahum ecrahum bi ahsani ma kanu ya'malun." Mümin olarak yaxşı iş gören kişi ve kadınlara elbette güzel hayat bahşedecek ve ettikleri en yaxşı amellere göre onları mütlak mükafatlandıracak. Ve burada Şeyh Rahimullah'ın getirdiği bu ayede hem Allah Azze ve Celle dünya saadetini bize haber verir. فَلَنُحْيِيَنَّهُ hayatan طَيِّبًا. Yani onlara güzel hayat bahşederiz. Demek ki onlara ruzi veririk, onların evlatlarını çoxaldırıq. Güzel hayat deyir. Ve güzel hayat bunları hamısını özünde ehate edilir. Ve bununla da yeterlenmir. Aynı zamanda ahiret sevabında qeyd edilir ki وَلَنَجْزِيَنَّهُمْ اَجْرَهُمْ بِأَحْسَنِ مَا كَانُوا يَعْمَلُونَ ve amellerinin karşılıklarına göre de mütlak mükafatlandıracak. Yani ahirette Nahl suresinin 97. ayesi. Ve burada bir tane mesele var ki, yani biz bilir, şeyh getirir ki, musibetler, insanın başına musibetler gelirse, musibetlerin özü günahlara kefaredir. Ama musibetin özünde, mücerred musibetin gelmesinde günahlara kefaret ama musibetin özünde her hansı bir sevap yoktu. Sevap o vaxt olarsa ki insanın başına bir musibet gelir, o hemen musibete sabır edip ve ecrini Allah'tan umarsa o hemen onun günahına kefare olur. Aynı zamanda da onun için sevap yazılır. Ama mücerred yani bu niyet kalbine getirmese onun için yalnız günahlarına kefare olur ama sevap kazanması için mütlak onun o niyet etmesi lazımdır. Sabır edip ecrini de Allah'tan umması lazımdır.
Bundan sonra Şeyh Rahimullah getirir ki وَمِنْ ثَمَرَاتِ الْا۪يمَانِ بِالْمَلَائِكَةِ ve meleklere iman getirmeyin semerelerinden birinci getirir ki اَلْعِلْمُ بِعَظَمَةِ خَالِقِهِمْ تَبَارَكَ وَتَعَالَ وَقُوَّتِهِ وَسُلْطَانِهِ. Burada birinci biz meleklere iman getirende hansı semereleri elde edilmiş? Birinci semere odur ki Allah yani o melekleri yaradanın əzəmətini və qüvvətini və onun səltənətinin böyüklüyünü deyir bilmiş oluruq. İkincisi, yəni çünki Allah bir mələklərin əzəmətini, böyüklüyünü biz öyrəndikdə ki, məsələn Cəbrail əleyhissalamın 600 qanadı var və onun qanadları üfüqü örtmüşdü və mələklərin bəzilərinin vəsfi haqqında zikr elədik ki, mələklərin bəzilərinin yəni ərşi daşıyan mələklərin əzəməti haqqında, cəhənnəmi daşıyan mələklərin əzəməti haqqında. Onları yaradanın əzəməti necədir? Və bu da Allah Azəbə Cəlləyin bizim qəlbimizi Allah Azəbə Cəlləyin əzəmətini daha da artırır. İkinci fayda nədir? Şükruhu Teala alə inayətihi bi ibadihi. Allah Azəbə Cəllənin qullarına qarşı diqqət göstərməsinə görə ona təşəkkür edir ki, Allah Azəbə qullarına qarşı yəni, inayət göstərir, onları hər etdikləri əməllərinə Allah Azəbə Cəllənin ki nəzarəti altındadır. Heysu vəqqələ bihim minhə ulə'il mələikəti mən yəqumu bi həfzihim və kitabəti əmalihim və qeyri dəlikə min masalihim. Belə ki deyir Allah Ta'ala o mələklərdən bəzilərini müvəkkəl edib ki görəvləndirib ki onlar o Adəm oğladına yəni qulları qorusun, bəziləri onların əməllərini yazsın və digər onlara lazım olan məsləhət onların məsləhəti olan işlərlə o mələkləri görəvləndirib. Əgər biz biləndə ki Allah Taala bizi qorumaq üçün mələkləri görəvləndirib, bizim əməllərimizi yazmaq üçün mələkləri görəvləndirib. Bunun üçün artıq ayrıca bunun ayrıca şükürə ehtiyacı var. Buna görə də biz Allah Azza və Cəllənin bizə qarşı bu qədər yəni inayət eləməsinin bizə qarşı mələkləri bu şəkildə görəvləndirməsinin özünün ayrıca şükrə ehtiyacı var. Və deyir ki, üçüncü buyurur ki, səritən məhəbbətul mələikəti alə mə qamu bihi min ibadətilləhi tə'alə aləl vəchil əkməli və istiğfarihim lilmü'minin. Həmçinin mələklərə iman bizə hansı səmərəni verir? Mələkləri etdiyi əməllərə görə Allah Azəbə Cəlləyə ki ən kamil şəkildə ibadət etdiklərinə görə və eyni zamanda müminlər üçün istiğfar etdiklərinə görə mələkləri sevirik. Çünki biz bilirik ki, mələklər Allah Azəbə Cəlləyə ən kamil şəkildə ibadət edirlər. Heç zaman onun ibadətindən yorulmazlar. Və eyni zamanda müminlər üçün bağışlanma diləyərlər. Və bu da bizim qəlbimizdə mələklərə olan sevgini artırır. Və sonra Şeyx Rahimullah gətirir ki, وَمِنْ ثَمَرَاتِ الْا۪يمَانِ بِالْكُتُبِ Kitaplara iman gətirməyin səmərələrindən isə اولًا الْعِلْمُ بِرَحْمَةِ اللّٰهِ وَعِنَايَتِهِ بِخَلْقِهِ. Birincidir Allah Azəbə Cəllənin qullarına rəhmətini və onlara diqqət etməsini bilməmizdir. Heyzu ənzələ li kulli qovmin kitabən yəhdiyim bihi. Belə ki, Allah Ta'ala hər bir qövmə, hər bir tayfaya kitab indirib ki, onunla doğru yola yönəlsinlər. Və bunu bilmək özü kitablara imandan olan səmərələrdəndir. Səniyən, zuhuru hikmətilləhi tə'alə. İkinci, Allah Azəbə Cəllənin hikmətinin izhar olması, zahir olması. Heytu şəra'a fi həzihil kutubi li kulli ümmətin mə yünəsibuhə. Belə ki, Allah Azəbə Cəllə bu kitablarda hər bir ümmətin halına uyğun bir şeyləri buyurmuşdur. Və kənə xatəmu həzihil kutubi el-Qur'anul azim münasibən li cəmi'il xalqi fi kulli asrin. Və bu kitabların sonuncusu olan Quran-ı Azim də deyir, bütün insanlara və bütün əsrlərə münasib olan bir kitabdır. Və məkənin fi ilə yomul qiyamə. Deyir ki, münasibən li cəmil xalqi fi kulli asrin və məkənin ilə yomul qiyamə. Və kitabların sonuncusu olan Quran-ı Azim də deyir, bütün insanların halına uyğundur. Hər bir əsrdə və qiyamətə qədər hər bir yerdə və hər bir zamanda yaşayan hər kəsin halına münasib bir kitabdır. Və kitablara imandandır üçüncüsü şükru ni'mətilləhi tə'alə alədir. Allah Azə və Cəllənin bu nimətinə görə Allah Azə və Cəllə şükür etmək ki, Allah Azə və Cəllə bizi boş-boşuna buraxmayıb. Bizim üçün
peyğəmbərlər göndərməklə bərabər onlara kitablar göndərib ki, biz o kitabları oxuyaq, doğru yola hidayət edək. Buna görə də ayrıca şükürə ehtiyac var. Həmçinin burada faydalardan başqa bir fayda, məsələn, alimlər gətirirlər ki, Allah Azze və Cəllənin kəlam sifətinin isbatı var. Allah Azze və Cəllənin kəlam sifətinin ki, Allah Ta'alanın danışır, istədiyi vaxt, istədiyi ilə, istədiyi şəkildə danışır. Onun danışır kəlamı məxluqatın kəlamına bənzəməz. Həmçinin Quran-ı Kerimin Allahın kəlamı olduğunu etiqad eləməyin faydası var burada. Onun Allahın yaratdığı deyil, məxluq deyil, Allahın kəlamı olduğunu inanmaq səmərəsi var. Və sonra Şeyx Rahimullah gətirir ki, və min səmərətil imani bir rusul. Və peyğəmbərlərə imanın səmərələrindən isə Əvvələn əl-ilmu bi rəhmətilləhi və inayətihi bi xalqi. Allah Azəbə Cəllənin qullarına rəhmətini, onlara diqqətini bilmək. Heysu ərsələ iləyhim ulaikər rusuləl kiramə lilhidayəti vəl-irşəd. Belə ki, Allah Azəbə Cəllə o peyğəmbərləri, o hörmətli peyğəmbərləri insanların hidayətə və doğru yola yönəlməsi üçün göndərmişdir. Yəni Allah Taala o peyğəmbərləri göndərib ki, insanlar doğru yola yönəlsin. Bu da Allah Azza və Cəllənin qullarına olan rəhmətindəndir. Bu bunu bilməyimizdir. Yəni bu peyğəmbərlərə imandan əldə etdiyimiz səmərədir. İkincisi, disaniyan şukruhu ala taala ala hadhihi ni'matil kubra. Allah Azza və Cəllənin bu əzəmətli nemətinə görə Allah Azza və Cəlləyə şükür etmək. Səlisən məhəbbətur rusul. Üçüncü peyğəmbərləri sevmək. Və təvqiruhum, onları hörmət etmək, onların məqamını yüksək tutmaq. Və sənau aleyhim, onları tərifləmək. Və sənau aleyhim bimə yəliqu bihim, və onları layiq olduqları şəkildə tərifləmək. Liənnəhum rusulullahi ta'ala və xülasatu abidihi. Çünki onlar Allahın rəsulları, elçiləri və seçilmiş qullarıdır. Qulların içindən seçilmişlərdir. Qamu bi ibadatihi və təbliği risaləti və nusxu li ibadihi və sabr alə əzəhum. Çünki onlar Allahın ibadətini haqqı ilə yerinə yetirib, Allahın risalətini göndərdiyi dili insanlara çatdırıb və qul Allahın qullarına nəsihət edərək və bu yolda da səbr etmiş şəxslərdir. Bunlara görə biz onları hər kəsdən çox sevməliyik. Və min thəmaratil imani bil yevmil əxir. Ahirət gününə imandan isə deyib və şeyh gətirir ki, ahirət gününə imandan, imanın səmərələrindən isə Əl-hirsu alə ta'atilləhi ta'alə rəqbətən fi səvabi dəlikəl yom. Biz bu nə? Ahirət gününə iman bizə hansı səmərələri bəxş edir? Yəni, deyir ki, Allah Azəbə Cələn itayətinə həris olmaq ki, o qiyamət günü onun savabını umaraq, ona rəqbət göstərərək, qiyamət günü həmin itayətin savabına rəqbət göstərərək, Allahın itaətində həris olmaq. وَالْبُعُدُ عَنْ مَعْصِيَتِهِ خَوْفًا مِنْ اِقَابِ ذَٰلِكَ الْيَوْمِ Və eyni zamanda Allah'a asi olmaqdan da uzaq olmaq nəyə görə? Qiyamət günün o əzabından da qorxduğumuz üçün günahlardan da uzaq olmaq. Səniyən, تَسْلِيَةُ الْمُؤْمِنِ عَمَّا يَفُوتُهُ مِنْ نَعِيمِ الدُّنْيَا وَمَتَاعِهَا بِمَا يَرْجُوهُ مِنْ نَعِيمِ الْآخِرَةِ وَثَوَابِهَا. Burada ikinci səmərəsi odur ki, mümin üçün, ahirətə imanda mümin üçün təsəlli var ki, belə ki, dünya nemətlərindən nə isə əldə edə bilmirsə, onu itirirsə və yaxud onun dünyada olan əşyalardan nə isə itirirsə, bimə yarcuhu min ni'imir və o bununla deyir, ahirətdə o ahirət nemətlərində bunu ümid edir və ahirətdə onun savabını ümid edir. Və bununla da bu mümin üçün bir nədir? Təsəllidir. Həmçinin bəzi alimlər gətirir ki, eyni zamanda Allah Azəbə Cəllənin ədalətinin kamilliyini insan qəlbində hiss edir. Və bilir ki, Allah Azəbə Cəllə hər kəsi öz rəhməti ilə hesaba çəkəcək. Qullarından hər kəsi öz rəhməti və adilliyi ilə hesaba çəkəcək. Və bu da axirətə imanın səmərələrindəndir. Həmçinin şeyh buyurur ki, وَمِنْ ثَمَرَاتِ الْاِيمَانِ بِالْقَدَرِ وَقَزَا وَقَدَرَ imanın səmərələrindən isə اَوَّلًا الْاِعْتِمَادُ عَلَى اللَّهِ تَعَالَى اِنْدَ فِعْلِ الْاَسْبَابِ Birincisi deyir ki, bir işi görəndə, bir səbəbi götürəndə Allah Azə və Cəllə'yə eytimad edilmək. لِأَنَّ سَبَبَ وَالْمُسَبَّبَ kiləhuma bi qada illəhi və qədəri. Çünki səbəb də, səbəbi edilən də, səbəbdən sonra edilən də
Her ikisi Allah'ın gaza ve kaderiyle baş verir. Saniyen, rahatun nefsi, otmaninetil kalb. Nefsin burada kaza kadere imanda iman getirmeyen faydalarından, semerelerinden nedir? Nefsin rahatlığı, kalbin sakinliği var. لِأَنَّهُ مَتَى عَلِمَ اَنَّ ذَٰلِكَ بِقَضَاءِ اللّٰهِ تَعَالَى وَاَنَّ الْمَكْرُوهَ كَائِنٌ لَا مَحَالَةَ اِرْتَاحَتِ النَّفْسِ وَاطْمَأَنَّ الْقَلْبِ Çünkü diyor, insan ne vakit bilsek, eğer bilerse ki bu Allah Azze ve Celle'nin gaza kaderiyledir ve hoşuna gelmeyen şey de mutlak bu olacak. İnsanın nefsi rahatlanır ve kalbi sakinleşir. وَرَضِيَ بِقَضَاءِ الرَّبِّ Rabbinin yazdığı ile razı olur. Fela ehade atyabuş ayşen ve aryah nefsen ve akva tumaninaten mimmen amene bil kader. Ona göre de değil, hiç kez kadere iman getiren kadar, iman getiren şahs kadar yakşı yaşayışta rahat nefsle ve sakin kalple yaşayabilmez. En sakin kalple yaşayan, en rahat nefsle en güzel hayat yaşayan insan kadere iman getiren şahstır. Ve şeyh buyuruyor ki, Salisen, üçüncü, tardul i'cabi bin nefsi inde husulil murad. İnsanın istediği baş verdikte, istenilen şey baş verdikte, insanın özünden razı kalmasını insandan uzaklaştırmak. Kaza kadere iman getiren de özünden razılık olmuyor. Niye göre? Dikilli enne husule zelike bin ni'metun min Allahi bima qaddarahu min esbabil hayri. Necahi. Çünkü bu ne onun baş vermesi istediği şeyin baş vermesi Allah'tan olan bir nimetti ki Allah Teala o hayır ve nicat yollarıyla ona yazmıştır. Feyeşkurullah Teala ala zalika ve yed'ul icab. Buna göre de insan Allah'a şükredir ve özünden razılığı özünden uzaklaştırır, terk edilir. Ve sonra getirir ki Rabi'an dördüncü tardun kalaki ve dacari inde fevatil muradi av husulil makruh. Ne zaman ki istediği baş vermezse veya onun başına hoşa gelmeyen bir şey gelirse kalp sıkıntısını, sıkılmağı bunu özünden uzaklaştırır. Kesel kadara iman getiren şahslerde böyle bir şeyler olmuyor. لِأَنَّ ذَٰلِكَ بِقَضَاءِ اللّٰهِ تَعَالَى الَّذ۪ي لَهُ مُلْكُ السَّمَاوَاتِ وَالْاَرْضِ وَهُوَ كَائِنٌ لَا مَحَالَةً Çünkü deyip o bilir ki bu Allah'ın gaza ve kaderiyle baş verir. Hası ki göylerin ve yerin de mülkü onundu ve o da mutlak baş vermelidir. Bundan kaçış yolu yoktur. فَيَصْبِرُ عَلَى ذَٰلِكَ Bu buna göre ona sabredir. وَيَحْتَسِبُ الْأَجْرِ Ve ecerini de Allah Azze ve Celle'den umur ve ve ila hada yushiru Allah Teala bi kavlihi Allah Teala buna öz kelamında işaret ederek buyurur ki ma asaba min musibetin fil ardı ve la fi enfusikum illa fi kitabin min qabl en nebraaha inne zalika ala Allah yasir likay la ta'sau ala ma fatakum ve la tafrahu bima ataakum vallahu la yuhibbu kulla muhtalin fakhur Allah Teala buyurur ki yeryüzünde baş veren ve sizin başınıza gelen öyle bir musibet yoktur ki biz onu yaratmamıştan evvel o yazıda müeyyen edilmiş olmasın. Şüphesiz ki bu Allah için çok asandır. Allah bunu elinizden çıkana kederlenmeyesiz ve onun size verdiğine hedden artık sevinmeyesiz diye beledir. Allah hiçbir özünden razı kalanı, özünü öyeni sevmez. Hadid suresinin 22-23. ayetleri. Ve hemçinin kaza ve kadere imanın faydalarından biri de insanın kalbinden hesedi def edilir. Çünkü kaza ve kadere iman getiren başkasına hesed edilmez. Başkasına fakirlik edilmez. Niye ona o nimet verildi demez. Çünkü iman getirir ki bu Allah Azze ve Celle'nin yazdığıdır. Allah Azze ve Celle'nin birine nimet verdiğine niye göre hasat edilsin? Em yahsudun en nas ala ma atahumullah min fadli? Yoksa Allah'ın verdiği fezlete göre onlar başkalarına hasat mı edirler? Bu münafıkların
və yahudilərin sifəti nə idi ki, Allahın verdiyinə görə başqalarına həsəd idi. O həsəd üzündən onlar Peyğəmbər sallallahu aleyhi ve selleme iman getirmediler. Ona göre qaza ve qadara hakkıyla iman getiren kestlerde hesed olmur. Ve bundan sonra şeyh sonunda buyuruyor ki Fenes'alullah ta'ala en yusebbitena ala hadihil aqide. Allah azze ve celle'den istedik ki Allah ta'ala bizi bu aqide üzerinde sabit etsin. Ve en yuhakkige lana semeratihe. Ve Allah ta'ala bizi bu onun bu aqidenin semarelerini elde etmeyi bizim için hayata geçirmemizi bize nasip eylesin. Ve yazidena min fadli, öz fəzilətindən bizi de bizim için artırsın. Ve alla yuziga qulubana ba'de iz hadana, bizi hidayet yoluna yönelttikten sonra azmaqdan qorusun. Ve en yehbelena minhu rahme, özündən bize rahmet bəxşetsin. İnnehu huvel vahhab, o vahhab olandır, karşılıksız verendir. Velhamdülillahi rabbil alemin, alemlerin Rabbi olan Allah'a hamd olsun. وصلى الله وسلم على نبينا محمد وعلى آله وأصحابه والتابعين لهم بإحسان. Allah'ın salavatı ve selamı da Peygamberimiz Muhammed'in, onun ailesinin, sahabelerinin ve onun yolunda olan, onların yoluna tabi olanların üzerine olsun. Bununla da Şeyh Rahimullah kitabı bitirmiş olur. Və Allah Taala'dan istəyirəm ki Allah Taala bu dərslərimizi xeyirli bərəkətli eləsin. Bizi həm özümüz üçün, həm müsəlman digər müsəlmanlar üçün faydalı eləsin. Hər kəs bunu dinləyib faydalananlardan hər kəsin faydalanmasını nəsib eləsin. Allah Azza və Cəllə bizləri haqq əqidə üzərində sabit eləsin. Allah Azza və Cəllə bizləri sözümüzdə, əməlimizdə ixlaslı olan qullarından eləsin. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və ətubu ilayk.